Rauf Allahverdiyevin startı səslənir və beləcə görüş başladı. Mövqe mübarizəsi gedir. Todorovskinin ötürmə çərbə meydançasına zərbə var, amma top qapıdan aralı keçir, qapıdan zərbə. Karyoka'dan, amma Trantovun hücumu davam edir. Növbət ötürmə çərbə meydançasına. 50 oyun var deyilir, qapıya zərbə. Top oyuna daxil edəcəklər. Bax bu epizodda Elton Trabov aldı rəqibdən topu, xəyal oynayır, xəyaldan ötürmə, Runieva, Runi, Bədəlovun ayağı sürüşmüşdü burada, Runi zərbə və qapçı! Eruzi Marakvelidze, Şəhriyar mərkəz müdafiəçiləri çox irəli gəlib, Şəhriyarın uzaqdan qapıya zərbəsi və Aydın Bayramov. Səbuhi itirmədi, keçdi Elton Trabovu, Səbuhi topladı, dayandı ötürmə Vüqar Mustafayevə, Vüqar. Ondan Todorovskiya. Todor Todorovski cərmə meydançasına hava ötürməsi. Qapı qarşısı. Gol! 1-0 28-ci dəqiqə Todorovski. Təbii ki qapçı Tərlan Əhmədli burada qapıya zərbə endirmişdi. Sanki bəlkə də zərbə idi, bilmirəm indi. Haqqına girməyim amma zərbə idisə belə həqiqətən çox ustalıqla hiləgərcəsində indirilən bir zərbə idi və gördüyümüz kimi Tərlan Əhmədli. Fit verildi. Cərmə zərbəsi yenə etildi. Natan Oduva qapıya zərbə indirir və qapçının müdaxiləsindən sonra top meydanı tərk edir. Ötürmə gəlir qapı qarşısında. Başla zərbə və gol! Hesab bərabərləşir. Bu qədər gözləməyə dəyərmiş. Runieva. Hesab bərabərləşir 39-cu dəqiqədə. Bir daha baxaq. Burada deyəsən Abubakara mı dəydi son olaraq top? Runieva qapçı Abubakara dəydi top. Abubakara dəyərək tora daxil oldu. Amma Todor Todorovski cərmə meydançasına növbəti ötürməsi Tərlan Əhmədli. Uzaqlaşdırdı. Murata'nın zərbəsi. Yenə Tərlan. Hücum davam edir. Toxuna bilmədi topa. Bakar. Todorovski. Vüsal. Karyoka. Karyoka cərmə meydançasında ötürmə. Qapıya zərbə olmadı. Abubakar. Qapıya zərbə və Murata'nın zərbəsi. Qapçı Tərlan Əhmədli. Karyoka. Vüqar Mustafayev istiqamətini ötürmə. Şəhriyar qabaqladı. Top meydanda Sumqayıt öbələ keçirdi ötürmə qapı qarşısına və Abubakar 48-ci dəqiqənin tamamına saniyələr qalmış Abubakar. Bir daha baxırıq, baxırıq, bax burada Şəhriyar Əliyev topa nəzarət itirdi və Vüqarın ötürməsindən sonra tamamilə nəzarətsiz qalmış Abubakar Sumqayıtı yenidən hesabda önə keçirir. Tərlan Əhmədli çatmadı. Və epizodun təkrarına bir daha izləyirik. Todorovskinin ötürmə. Qapıya zərbə indirilir. Oy, oy, oy. Gecikdi, çata bilmədi burada Karyoka. Özünü çatdıra bilmir. Biz indi burada Bədəlov oyundan kənar vəziyyətdə idi yox. Artıq bunu incələməyə də ehtiyac qalmadı, çünki top qapıdan keçmir. Amma bir anlıq oyundan kənar vəziyyət yoxdur saysaq. Daha az qaçır, az pressing edir. Daha bir hücum və Karyoka'nın zərbəsi. Amma Karyoka bu epizodda yaxşı zərbə endirə bilmədi. Əvəz etmələr üçün elə vaxt var. Oyunun dayanmasını gözləmək lazım gələcək. Sabir Abdullazadə, Vüqar Mustafayev, Murad Xaçayev, Xəyal Nəcəfov, Ayxan Hüseynov, İrəli, Runi, Runi, Runi və qapçı, qapçı. Bir daha baxaq. Az əvvəlki episodun təkrarı var burada. Xaçayev mövqeyini itirmişdi.
müdaxilə edə bilmədi. Rooney Eva qapçıla üzbə-üz qaldı. Zərbə endirdi amma Aydın Bayramov komandasını qoldan xilas etdi və arınca da müdafiəçilər gəldilər. Təhlükəni sovuşdurdular. Hücum davam edir ondan ötürmə. Todorovdan keçdi top. Süleyman Əhmədov qapıya zərbə. Tərlanın müdaxiləsi. Marandici ötmə gəlir cərimə meydan çatısına. Şeyberin bak kimsə Kaçayevin yerinde olmak istemezdi. Ötürməyə də nə qədər rəqib top ələ keçirdi amma qapı qarşıda gələn top. Bədəlov uzaqlaşdırdı burada. Bir ləngim olmuşdu Marandici. Növbət ötürmə başla zərbə top qapının üstündən keçir. Pusi. Baxırıq fikir verin. Fərqlənə bilmədi. Aydın Bayramov qapıdan zərbələ top oyuna daxil edir. Sol Siyanda. Şəhriyar Əliyev. Yenə Siyanda. Müdafiənin arxasına ötürmə cəhdi Runiyev istiqamətinə. Şakir Seydov. Zərbə endirir Aydın Bayramov. Bəlkə də son şansıdır bu Trantovuzun. Ayxan Hüseynov. Ötürməyə cərimə meydançası öndə. Runi və qarışıqlıq zərbə. Qapçıdan qayıdan top. İnanılmaz bir şans əldən çıxır Turan Tovuz adına. Dəqiqləşdirmə var hər halda burada nə isə. Və görüş bitdi. Finalti səslər örmə tamaşaçılar heç də yoxdur. Son episodu bir daha izləmək maraqlı olardı. Nə baş vermişdi orada? Oyun artıq bitdi bu öz yerində. Baxırıq episodun təkrarına. Burada top bu episodda Belaciyə dəymişdi. Turan Tovuzun futbolçunun zərbəsindən sonra, Şəhriyarın zərbəsindən sonra. Baxırıq Belaciyə ondan sonradakı qapçı. Qapçının da təbii ki burada müdaxiləsini qeyd etmək lazımdır. Və beləcə görüş başa çatır ölmə tamaşaçılar. Sumqayıt qələbə qazanır bu görüşdə 2-1 hesabı ilə.